Bununla bağlı deməli söhbətlər eləyirik. Bakı-Tbilisi-Qars dəmiryolunun bir neçə aya təhvil veriləcəyi anonsunu verdi. Mən bilmirəm, bu dəmir yolu xətti çəkilibmi? Biz Dəmir yolu bunu xətti çəkilibdir çəkilib və görürük, mövcud. bəlkə sərnişin qatarlarının bərpasından gedir söhbət, çox maraqlıdır. Yol Və çəkilibdir, ancaq yol kifayət qədər yüklənməyib də, kifayət qədər hələ istifadə olunmur. mümkündür ki, bəlkə də ona görə, texniki məsələlərə görə həmin o bir neçə ay nəzərdə tuturlar. Amma maraqlıdır ki, məsələn, biz quru sərhədlərin açılması ilə bağlı dəfələrlə deyirik ki, bu məsələ axıra qədər çatdırılmalıdır. Yəni, sərhədləri nə vaxta qədər bağlı saxlayacaqsınız? Və buradan prezident anons verir ki, həmin o dəmir yolu xətti də açılacaq. Eyni zamanda İrandan keçəcək 50 kilometr yol məsələsi var ki, onu da İran tərəfinin hal-hazırda orada işlər apardığını deyir. Azərbaycan tərəfində bütün işlər demək olar ki, başa çatdırılıb. Və bir də Kars məsələsi Türkiyədə artıq Naxçıvan sərhədlərinə doğru həmin yolu bərpa eləyibdir. Bir neçə artıq demək olar ki, alternativlər yaranır. Amma prezident orada bir məsələyə toxundu ki, biz güman edirik ki, Özbəkistan adını çəkdi Orta Asiyadan və Orta Asiya dövlətlərinin bir çoxu da bu xətlərdən istifadə eləyəcəklər. Bu nə qədər perspektivlidir? Yəni, sərnişin daşınması baxımından. Bir digər tərəfdən də bu Xəzəryanı dövlətlərin bu təşkilatı yarandı. Ruslar Lavrovun bir çıxışı oldu ki, 3 üstəgəl 3 çox böyük deməli Xəzər ətrafı dövlətlərin əməkdaşlığının yaranması. Ümumiyyətlə, bu tranzit xətlərinin çəkilişi, o xəritəni sadəcə gözümün qabağına gətirmək istəyirəm. Həmin o yolların çəkilişi və buradan da istər-istəməz dənizdən istifadə olunur, Xəzər dənizindən istifadə olunacaq. Orada Rusiya nəzarəti öz əlinə mi almaq istəyir belə bir qurumlar, təşkilatlar yaratmaqla? Mələk Hanım, istənilən orada nə qədər çox kommunikasiya imkanları olsa o işin xeyrinədir. Təbii burada hesablanmalıdır ki, ayrı-ayrı kommunikasiya xəttlərinin qurulması, çəkilməsi nə qədər xərc-xəsarət tələb edir, bu xərcləri kim boynuna götürür, bu nəzərə alınmalıdır. Eyni zamanda nəzərə alınmalıdır ki, bu xətt istehsala bitdikdən sonra, istifadəyə veriləndən sonra o xətti doldura biləcəyik mi biz yüklərlə, sərnişin daşımalarla və s. Bunlar hamısı hesablanmalıdır, ölçülməlidir. Ancaq bütövlükdə xətlər nə qədər çox olsa, nə qədər rəngarəng olsa, fərqli olsa, bir o qədər işin xeyrinədir. Bölgədə iqtisadi əlaqələrin, ticarətin, insani münasibətlərin inkişafına xidmət eləyəcək. O ki, qaldı o Rusiyanın nəyəsə nəzarət etməsinə. Bu kommunikasiyalar çəkiləndə təbii ki, hər bir tərəf çalışır ki, mümkün qədər o kommunikasiyalara öz nəzarət eləsin. Ancaq bir ümumi yanaşma var da, yəni ki, hər bir dövlət öz ərazisindən keçən kommunikasiyalara nəzarət eləmək imkanlarına malikdir və olmalıdır. Eyni zamanda o xəttlərin çəkilişində kimin daha çox xərci çıxırsa, kim daha çox investisiya qoyursa, təbii ki, onun müəyyən üstün imkanları da yaradılmalıdır. Bütövlükdə Rusiya Ukraynaya qarşı savaşla özünün dünyada və bölgədə imkanlarını məhdudlaşdırdığı üçün düşünmürəm ki, Rusiya burada həllici bir qüvvə kimi hər kəsə öz iradəsini diktə eləyə bilər. Burada Azərbaycanın öz maraqları var, öz mövqeyi var. Burada Azərbaycanın Türkiyə kimi güclü bir müttəfiqi var. Burada başqa dövlətlər var öz maraqları ilə. Ona görə də bütövlükdə bu kommunikasiyalara mən normal yanaşıram və təbii ki, daha vacib olanı, ondan az vacib olanları da var. Bunu prioritetləri düzgün müəyyənləşdirməyə bacarmalıyıq. Amma prinsip etibarilə bu məsələlərə müsbət yanaşmaq daha düzgün olar məncə. Və bu günləri çox maraqlı bir, necə deyərlər, video ilə qarşılaşdım. Deməli, Rusiya prezidenti Vladimir Putinin Birləşmiş Ərəb Əmirliyinə səfər başlayıbdır. Və çox təntənəli bir qarşılama mərasimi keçirilibdir. Hətta deməli, qarşılama olan yerdə təyyarələrdən Rusiyanın bayrağı, o necə ki, rəngli deməli, toz şəklində buraxırlar havaya. Belə bir təmtəraqla qarşıladılar Putini və söhbət ondan gedir ki, bunlar deməli hansı məsələlərə görə Putin nə üçün Ərəb Əmirliyinə gedib məsələsi açıqlanmır. Sadəcə münasibətlərdən əlaqələrin daha da inkişaf etdirilməsi, ümumi, yəni protokol sözlərdən istifadə olunur.
Amma nə cür ehtimal eləmək olar? Rusiya, məsələn, bu dəyədə Rusiya ilə Ukrayna arasında çox ciddi məqama gəlib, kulminasiyaya gəlib. Nə üçün məhz indi Putin Ərəb Əmirliyinə üz tutdu? Yəni, məsələ ümumi yanaşsaq, Qərb Ukraynaya savaşdan sonra Rusiyanı dünya siyasətindən, iqtisadiyyatından təcrid eləməyə çalışır və xeyli dərəcədə də təcrid eləyib. Eyni zamanda Rusiyada bu təcridi pozmaq və mümkün qədər öz beynəlxalq əlaqələrini istər siyasi, istər iqtisadi gücləndirmək və nümayiş etdirmək istəyir və hər fürsətdən də yararlanmağa çalışır. Son vaxtlar Putinin xarici səfərləri həddindən artıq məhdudlaşıb, çox az sayda, diqqətləsiniz, 2023-cü ildə səfərləri var. Və bu səfərlər ya Çin tərəfə, şimal tərəf olur, ya da indi gördüyümüz kimi Ərəbistan tərəfə, şərq tərəfə də səfəri gerçəkləşib. Putinin marağına uyğundur, Rusiyanın hakimiyyət dairələrinin marağına uyğundur ki, bu səfər daha çox təbliğ olunsun, daha çox təmtəraqlı bir hadisə kimi qeyd olunsun. Yəqin Ərəblərlə razılaşıb bu səfərin görüntü hissəsinə daha çox diqqət ayırıblar. Olur belə şeylər. Yəni, bunu hesab eləmək olarmı ki, Rusiyanın yaxın şərq məsələsində irəli sürdüyü siyasət Ərəblərin, Ərəb dünyasının yəni, müsbət qarşılandığı üçün bu cür münasibət var? Yoxsa hesab eləmək olarmı ki, Rusiyanın o, necə deyilər, maddi potensialı bir daha düşünülür ki, Ərəb dünyası ona bu müharibədə hansısa dəstəyi verə bilər maddi baxımdan? Yəni, Rusiyanın, bu məsələlər ola bilər mi? Rusiyanın İsrail-Hamas savaşındakı mövqeyini mənfi bir rol kimi qiymətləndirirəm və müharibənin başlanmasında və alovlanmasında məsuliyyət daşıyan tərəflərdən biri hesab edirəm Rusiyanın. Bu mənim mövqeyimdir. Amma çox yəqin ki, Ərəblər Rusiya ilə münasibətləri pozmaq istəmirlər. Hər halda təhlükəli bir dövlətdir və müəyyən iqtisadi imkanları olan bir dövlətdir. O iqtisadi imkanlardan istifadə eləmək, müəyyən dərəcədə qərbin təsirini balanslaşdırmaq bölgədə və yenə deyirəm, güclü bir təhlükəli dövlətlə münasibətləri pozmamaq maraqları məncə burada önəmli rol oynayır o qarşılama mərasimində və s. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan jurnalistlərə açıqlamasında deyib ki, Türkiyə yaxın şərqdəki vəziyyətlə bağlı sülh konfransı keçirməyə və münaqişənin həlli üçün zəmanətçi ölkə kimi çıxış etməyə hazırdır. Ümumiyyətlə, artıq bu neçənci dəfədir ki, Ərdoğan tərəfindən belə bir bəyanat verib ki, biz münaqişənin həlli üçün zəmanətçi dövlət kimi deməli, iştirak edə bilərik, çıxış edə bilərik. Amma nədənsə bu məsələ hər zaman arxa plana çəkilir. Və ən əsası da, deməli, Amerika Birləşmiş Ştatlarının başçılıq etdiyi qərb ölkələri İsraili dəstəkləməsəydi deyib, regionda belə bir vəziyyət yaranmazdı. Yəni, Amerikanın və qərb ölkələrini bu prosesdə sanki kənarlaşdırmağa və öz rolunu daha əhəmiyyətli olaraq irəli sürməyə çalışır. Ümumiyyətlə, burada mən bir çox, deməli, siyasətçilərin müzakirələrini dinlədim və bir mənalı olaraq onu nəzərdə tuturlar ki, Qəzada baş verənlər həm də Türkiyənin təhlükəsizliyinə əlaqədardır. Yəni, biz oradakı məsələlər nə cür həll olunacaqsa, Türkiyənin təhlükəsizliyi də o baxımından təmin olunacaq. Ümumiyyətlə, bu məsələdə Türkiyənin rolu, baş rolu özünə götürməsi, məhz bu yönlənmə irəli çəkilir, irəli sürülür. Türkiyənin təhlükəsizliyi mi önəmlidir, yoxsa Türkiyənin deməli, yaxın şərqdə mövqeyinin daha da güclənməsi məsələsi? Hər ikisi önəmlidir. Türkiyə bölgənin ən güclü dövlətlərindən biridir və zamanında bu ərazinin əksəriyyəti, böyük hissəsi Osmanlı İmperatorluğunun daxilində olur. Və Türkiyənin bu məsələlərlə bağlı həm tarixi təcrübəsi var, həm bugünkü nüfuzlu gücü var. Eyni zamanda Türkiyənin mövqeyi bu bölgədə sülhə əmin-amanlığa xidmət edən bir mövqedir. İsrail-Fələstin konfliktinin də Türkiyə BMT-nin qərarlarına uyğun şəkildə həllinə tərəfdardır. Yəni, iki dövlətin mövcud olması və bu iki dövlətin sülh əmin-amanlıq şəraitində birgə qonşuluqda yaşaması xəttinin tərəfdardır Türkiyə. Və yadınızdadırsa, 7 oktyabrda bu qanlı müharibə başlayanda Hamas tərəfindən İsrailə hücumlar olandan sonra Türkiyə məsələyə çox təmkinli, səbirli yanaşma nümayiş etdirdi və
sülhün əldə edilməsi, barışın əldə edilməsi üçün hələ ilk növbədə girovların və məhbusların dəyişdirilməsi məsələsində dəstək vermək üçün öz xidmətlərini təklif elədi. Amma təəssüf ki, nə qərb dövlətləri, nə də İsraillə ərəb ölkələri Türkiyənin bu potensialına ehtiyac duymadıqlarını nümayiş etdirdilər. Faktik olaraq Türkiyəni bu danışıq prosesinə yaxın buraxmadılar. Bu da kökündən yanlış bir yanaşmaydı. Hesab edirəm ki, bu işin ziyanlı olan bir yanaşmaydı. Bu da Türkiyənin mövqeyinə təsirlədi və Türkiyə daha sərt açıqlamalar verməyə başladı məsələ ilə bağlı. Məsələnin bu tərəfi var. İndiki mərhələdə isə aydın məsələdir ki, sülhün bərqərar edilməsi, bu qanlı savaşın dayanması Türkiyənin bölgədəki nüfuzu baxımından da önəmlidir. Eyni zamanda Türkiyənin faktiki olaraq qonşuluğunda, böyründə qanlı bir savaş gedir. Aydın məsələdir ki, bu Türkiyənin də təhlükəsizliyinə müəyyən təhlükələr, təhdidlər yaradır. Ona görə də Türkiyənin mövqeyini anlaşıqlı qiymətləndirmək lazımdır. Sadəcə olaraq, əvvəlki təşəbbüslərə müsbət yanaşma olmadığı kimi, indiki təşəbbüsə də ehtiyatlı yanaşacaqlar müxtəlif tərəflər. Çünki onlar bu prosesi, müharibə prosesini, savaş prosesini öz nəzarətlərində saxlamağa çalışırlar və sonraki mərhələdə sülhün əldə edilməsi prosesində öz nəzarətlərində saxlamağa çalışacaqlar. Hər hansı bir konferans olacaqsa, geniş bir tədbir olacaqsa da onu özləri təşkilləməyə çalışacaqlar. Mümkün qədər bu məsələnin Türkiyənin nəzarətində olmasına imkan verməməyə çalışacaqlar. Təəssüf ki, bugünün gerçəkliyi bunu göstərir.